Kollejimizdə 385 nəfər oxucu təlim almaqda. Bundan 183 nəfəri qız balanı təşkil etdi. Bu yerdə hazırki gündə 96-da işçi xadimlər olub, şundan 46 nəfəri əyal kişilərini təşkil etdi. Xatın-qızlar komitəsi və xatın-qızlar komitəsi mütəxəssisləri bilən həmkarlıqda iş alıb barmaqdamız. Bu yerdə qızlarının kiyiniş adabı həm də salamətliyi barəsində söhbətlər alıb barəmiz.